Hazırda dünyada yaşayan və bəşər tarixi boyunca yaşamış insanları fikirləşək. Bu insanların hər birinin barmaq izləri bir-birindən fərqlidir. Hətta eyni DNT düzülüşünə malik olan, eyni yumurtadan yaranan əkizlərin barmaq izləri də. Çünki barmaq izində çox xüsusi bir plan var. Barmaq izi doğuşdan əvvəl dölün üzərində son şəkilini alır və yara almasa, bu izlər ömür boyu sabit qalır. Buna görədir ki, barmaq izi hər kəsə məxsus özəl şəxsiyyət vəsiqəsi sayılır. Alimlər bu vacib xüsusiyyəti ancaq 19-cu əsrin axırlarında kəşf etmişlər. Lakin bundan 1400 il əvvəl göndərilən Quranda həmin dövrdə heç kimin diqqətini də cəlb etməyən barmaq izlərinin əhəmiyyəti açıq-aşkar vurğulanmışdır. Məyər insan elə güman edir ki, onun sümüklərini bir yerə yığa bilməyəcəyik? Bəli, biz onun barmaqlarının uclarını da düzəltməyə qadirik.